Salam hörmətli müəllimlər. Biz sizinlə paylaşdığımız sualın izahını indi sizə təqdim eləyəcəm. Sual kifayət qədər maraqlı və diqqət tələb edən sualdır. Və sualı eləyəndə birinci təbii ki, sualın vəziyyətini analiz etməyimiz, təhlil etməyimiz lazımdır. Cavablara baxmırıq. Cavablar bizim üçün hələ ki, önəmli deyil. Ənəmli olan sualdır. Təbiət dərslidir, A dərslidir, B dərslidir, fizikadır, fərq eləmir. X mövzudu, bu da fərq eləmir. Ə e, müəllim qrup işi e, tapşırır uşaqlara və qruplar fəaliyyətə başlayan zaman dərsə gecikmiş şagird sinifə daxil olur. Hər kəs qrupda işləyir, bu zaman sinifə şagird gecikib və daxil olur. Müəllim şagirdin demək, anındaca vaxt itirmədən dərs prosesinə cəlb olunması üçün, yəni vaxt itirmədən dərs prosesinə cəlb olunması üçün ona fərdi şəkildə tapşırıqlar verir və təlimat verir ki, necə işləmək lazımdır. Prosesin sonunda onun da işini təqdim etməsinə şərait yaradılır. Hər kəs qrupda işlədi, hər kəs qrupda işlədi. Şagid keçib, anladığımız budur. Yəni müəllim qrup işi verib, şagid ortada dərsə daxil olur, keçib və müəllim ona fərdi iş tapşırır və təqdimatını da fərdi şəkildə etməsini. Yəni ə e, işə ona işini təqdim etməyə də şərait yaradır. Bu verilənlərlə bağlı e, sinifdəki fəaliyyət axında hansı fikir doğrudur? Bir doğru fikir axtarır. Prosessdə sualda narahatlıq hardadır? Narahatlıq müsbətdir, yəni sual müsbət tonlarla olan problemli vəziyyətdə. Müsbət tonları olan problemli, istidur. müsbət ton niyə də nəyə nəzər tutur? Müəllim anındaca şagirdə dərsə cəlb eləyir. Bu sizə ilk olaraq bir növ belə deyək də, e, tüşə biləcəyiniz tələdir. Anında da dərsə cəlb eləməsi müsbət haldır, amma üslubunda xəta yol verir, səhvə yol verir. Üslubunda nədir? Hər kəs qrup işləyəndə bunu fərdi işə cəlb eləyir. Bunu qrupa cəlb eləməsi lazımdı. Tamam? Burada fərdi tapşırır deyə bu problemli vəziyyətdir, situasiyadır. Demək, gəldik A variantında sinifdəki şagirdlərin bəzilərində tolerantlıq və kompromisa girmək kompetensiyasının inkişaf etdirilməsinə ehtiyac var. Tolerantlı və kompromisa girmək e, e, bacarığı səriştəsi e, bu fəal vətəndaş mövqeində qeyd olunub, amma buna əzbər bilmə ehtiyacı yoxdur da, yəni bu hansı kompetensiyada biz buna əzbər bilə yox, ehtiyac yoxdur. Bu vəziyyətdə tolerantlıq, yəni başqalarına qarşı dözümlü olmaq anlayışı varmı? Yox. Kompromisa girmək, qarşılığını razılığa gəlmək anlayışı varmı? O da yoxdur. Ona görə A variantı getdi. B variantı bu hal müəllimin sinifdə şagird davranışını idarə etmək üçün prosedurlardan istifadə etmədiyini göstərir. Sinifin dar olmasında biz dedik, gözlənti var, qayda var, prosedur var. Bu situasida əgər olsaydı ki, şagird sinifə gecikir və müəllim də ki, nə edəyəceğini bilmir və yaxud da şagird nə edəyəceğini bilmir. Yəni daha çox şagirdin dərsə gecikən zaman sinifdə yaratdığı, onun gecikməsinin sinifdə yaratdığı problemə həsr olunmuş bir situasiya olsaydı, O zaman bunu diyer eləyə bilərdi. Amma burada onu görmürük. Yəni e, prosedurun olmamasının, yəni burdakı situasiyada prosedurun olub-olmamasının e, elementlərini görmürük. Gəldik, ona görə B variantı da getdi. Gəldik C variantına. Çoxunuzun götürdüyü cavab C variantıdır. Ki C variantı yanlışdır. Niyə? Müəllim sinifdə hər bir şagirdə həssas yanaşır. Bax bu həssas yanaşma ilə assosiasiya qurursuz. Anındaca də dərsə cəlb olunma? Beyninizdə belə bir e, ki, həssas yanaşırmı? Bəli, həssas yanaşır. Amma mahiyyətli yanlışlıq var. Dərsə keçən şagirdi prosesə cəlb etməklə müəllim sinifdə inklüziv mühit yaradır. Bax, inklüziv mühit yaratmır. Dərsə cəlb eləyir. Müsbət aldı. Həssas yanaşır. Şagirdi kənaralaşdırmır. Amma onun qruplarla işdə həm qrupla işləyir, biz ona fərdi iş verəcəyik ayırdıq. Fərdiş verməli deyildik. Əgər biz qruplarla işləyiriksə, şagirdi həmin o qruplarla işə cəlb etməyimiz lazımdı. Yox, şagird desəydi ki, ay müəllim mən qruplarla işləmək istəmirəm, mənə icazə verin fərdi işləyim. Ey vallahi, orada icazə verə bilərdi, fərdi işləsin. Burada bir, bu vəziyyətdə bir sıxıntı olmazdı. Amma hamı qrupla işləyir və müəllim ona ayrıca fərdi tapşırıq verir. Sən işdə də fərdi təqdim elə Artıq burada ədalət pozulur. İnklüzivlikdəki o bərabər və ədalətli ədalətli pozulur. Hər kəs tapşırığı qrupla eləyəcək, bir-birinə köməkləşmə şəkildə eləyəcək. Şagird isə fərdi eləyəcək. 5 nəfərin işinin təqdimatı necə olacaq? Bir nəfərin işinin təqdimatı necə ola bilər və o müəyyən bir-birindən öyrənmə haqqından, hüququndan da məhrum olmuş olur. Hər kəsə bu haqqı tanıyırıq, ona tanımıırıq. Ədalətli pozulur. Yəni burdakı o anındaca dərsə cəlb olmaq həssas yanaşma doğrudur, amma cümlənin sonundakı inklüzivli mühit inklüziv mühit yaradır. Anlayışı doğru deyil. Bu çox-çox incə bir məqamdır. Niyə bu sualda belə bir incə məqam olan e, məsələ qoymuşuq? Bilirik ki, miq imtahanında e, imt suallar diqqət, maksimum diqqət, oxuyub anlama bacarığı tələb edən suallardır. Ona görə e, biz də mümkün qədər diqqətli olmalıyıq. Emosional olaraq cavablara götürməyimiz lazım deyil. Əsaslandırılmış cavablar götürməliyik ki, Burada da əsaslandıran da inklüziv mühit yoxdur. Eee, müəllimin D variantında, yəni C-də getdi. D variantında müəllimin bu davranışı şagidin tədris bulinqinə məruz qaldığını göstərir. Burada e, müəllim şagirdi bulinqə məruz qoymur. Bulinq davamlı şəkildə e, zorakılıq və yaxud də deyək ki, şagid oxumadığı tədris bulinqi, şagid oxumadığına görə şagid oxusun deyə müəllim onu davamlı təzlik göstərməsidir ki, burada biz onu müşahidə etmirik. Buna görə D variantı da getdi. E-də müəllimin atdığı addım onun sinifdə hər bir şagird üçün bərabər imkanlar yaratmadığını göstərir. Yəni müəllimin atdığı addım, yəni hamı qrupla işləyəndə ona fərdi tapşırıq verməsi sinifdə hər bir şagird üçün gecikən şagird nəzərdə tutulur. Hər bir şagird üçün bərabər imkanlar yaratmadığını göstərir. Hamını qrup işinə cəlb elədik. O gecikən şagirdə ayırdıq, onu qrup işinə cəlb eləmədik. Bərabər imkanlar yaratmış olmadıq. Ona görə cavab E y variantıdır. E, testlərin həll olunmasında sualı diqqətlə oxumaq, cavabları diqqət oxumaq və sualın cavabı olan e, cavabı tapmaq əhəmiyyətlidir. Sağ olun. Növbəti testlərin izahında görüşərik.